Ermənistan rəsmiləri artıq Xan kəndindəki separatçı rejimin nümayəndələrinin telefon zənglərinə cavab vermirlər. Türkistan az xəbəri verir ki, bunu erməni jurnalist Eydik Bağdasaryan deyib. Jurnalist bu barədə separatçıların özlərindən məlumat aldığını, bir müddətdir telefon trafikinin dayandırıldığını bildirib. Oradan iki fərqli rəsmi şəxslə danışdım. Ermənistan rəsmilərinin artıq onların zənglərinə cavab vermədikləri üçün son dərəcə məyus olublar. Əvvəllər aidiyyəti qurumlar arasında sıx əlaqələr olub. İstənilən məsələ tez həll olunurdu. İndi zənglərə cavab verilmir. Bağdasaryan qeyd edib. Qarabağdakı separatçılar növbəti dəfə təcili iclas keçiriblər. Global İnfo xəbər verir ki, iclasda daxili və xarici təhlükəsizlik məsələləri müzakirə edilib. İclasda separatçıların rəhbərliyi ilə yanaşı Xan kəndinin oyuncaq meri, qondarma parlament rəhbəri Artur Tomasyan, saxta dövlət naziri Qurgen Nersisyan və digərləri iştirak ediblər. Qeyd edək ki, son günlər separatçı terrorcu rejim bu cür təcili iclasa keçirirlər. Ötən gün separatçıların lideri Arayx Arturyan vəziyyətin pis olduğunu açıqlamışdı.